Şəmkirdə bir aydır qohum evinə gəlin köçən gənc qadın evdən çıxıb və bir daha geri qayıtmayıb. Şəmkir rayonunun Kür qəsəbəsində Həsənovlar ailəsinə gəlin köçən 17 yaşlı Həsənova Xəyalə Fəxrəddin qızı toyunun bir ayı tamam olmamış evdən xəbərsiz olaraq naməlum istiqamətdə çıxıb. Ailə bildirir ki, 6 yanvar tarixində Xəyalə özü üçün hazırladığı kiçik bağlamasına lazımi geyimlərini toplayıb və 3500 AZN dəyərində olan toyda ona alınmış qızıl zinət əşyalarını da götürərək pəncərənin çöl hissəsinə qoyub, daha sonra qapıdan xəbərsiz çıxaraq evi tərk edib. Şahnaz Həsənova məsələ ilə bağlı müsahibə vermək istəməsə də vəziyyətin necə olduğunu bizə nəql edib. Daxili İşlər Nazirliyinin mətbuat xidməti də Xəyalə Həsənovanın itma xəbərini yayıb. Bildirilir ki, Xəyalə Həsənovanın əlamətləri belədir. Boyu 167 sm, arıq bədən quruluşlu, gözlərinin rəngi qəhvəyi. Evdən çıxan zaman onun əynində göy cins şalvar, qırmızı gödəkçə, başında papaq, ayağında qara rəngli çəkmə olub. Şəkildə gördüyünüz şəxsi tanıyanlardan bu barədə məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə məlumat verməsi xahiş olunur. Demək günayın qızıdır, eləmi? Hə, günayın qızıdır. Bəli. Yoldaşı mənim nəvəmdir. Fəxrəddin. Nənəsi orada da qoy çağırım. Buradan keçir. Orada da o buradan keçir. Hə. Bax onun belə belə mənim dərdim çoxdur. Mən çox danışıram. Oradan itib, oradan gedib hara gedib. Buradan getmir. Bilirəm, bəs hara getmiş ola bilər ki? Qohum əqrəbası var mı hardasa sizdən başqa? Vallahi anası da Bakıda idi. Bəlkə deyirəm anasının yanına gedər, getmir uşaqdan. Ana hardadır? Ana o anası da orada, aşağıda. Günay. Hə, Günay. Nə tər uşaq idi xarakter baxımından? Vallahi yaxşı idi, nə deyim ay bala. Ədalət Həsənova. Qohumluq arasında əvvəllər ziddiyyət də olubmu? Yox, yox, vəbsi bizdə heç elə söhbət olmuyor. Pəncərədən çıxıb deyir, qız qızıl idi, hal falta götürür. Yalan söyləyir. Pəncərədən nətər çıxdı, o görmədi. O boyda qonu qonşu görmüyor. Bu boyda qapıyı qoş. Pəncərədən niyə küçür gedir? Mən iki gündən bir səhər gedirəm. Bir hal olurum ki, görüm bir tapıldı mı? Nə oldu, çıxıb gəldim.